Xəbər verdiyimiz kimi Ermənistanın paytaxtı İrəvanda baş tutan ağır atletika üzrə Avropa çempionatında Azərbaycan idmançıları da iştirak edir. Turnirin açılış mərasimi zamanı ermənilər idman prinsiplərini tamamilə unudaraq barbarlığı ilə diqqət çəkiblər. Bu barbarlıq isə Azərbaycan bayrağının yandırılması ilə nəticələnib. Qeyd edək ki, dəfələrlə erməni idmançılar Azərbaycanda keçirilən bir sıra beynəlxalq yarışlarda iştirak ediblər. Ölkəmizdə keçirilən bu yarışlar zamanı erməni idmançılara qarşı çox humanist davranılıb. Azərbaycanın idman prinsiplərinə əməl etdiyi nümayiş olunub.